Axşamınız xeyir. Fevral ayının 28-ni olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə respublika ərazisində hava şəraiti əsasən yağmursuz keçəcək. Bəzi yerlərdə duman olacaq. Mülayim qərb küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında yağmursuz hava müşahidə ediləcək. Bəzi yerlərdə duman olacaq. Gecə 0-5 dərəcə şaxda, gündüz 10-15 dərəcə isti olacaq. Yuxarı Qarabağ, həmçinin Daşkəsən Qədəbəy rayonlarında gün ərzində havanın yağıntısız olacağı bildirilir. Termometrlər gecə 0-5 dərəcə şaxdanı, gündüz müsbət 3-8 dərəcəni göstərəcək. Qarabağ və Qəbz zonasında havanın yağıntısız olacağı bildirilir. Belə ki, Qazax, Gəncə, Göranboy, Tərtər, Ağdam, Füzuli, Cəbrayıl rayonlarında yağmursuz hava şəraiti müşahidə ediləcək. Gecə 0-4, gündüz 11-16 dərəcə isti olacaq. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələy, İsmayıllı, Ağsu, Şamaxı, Siyəzən, Şabran, Xızı, Quba, Xaçmaz, Qusarda gün ərzində havanın yağıntısız olacağı bildirilir. Lakin gecəyə doğru yağış yağacağı ehtimalı var. Hərarət gecə 1 dərəcə şaxtadan 4 dərəcədək isti, gündüz 10-15 dərəcə isti, dağlarda gecə mənfi 5-9, gündüz 3-8 dərəcə isti arasında dəyişəcək. Mərkəzi Aranda havanın yağmursuz keçəcəyi gözlənilir. Sinoptiklər gecə 2 dərəcə şaxtadan 3 dərəcədək isti, gündüz müsbət 11-16 dərəcə olacağını vəd edirlər. Masallı, Yardımlı, Lerik, Lənkəran, Astarada yağmursuz hava şəraiti müşahidə ediləcək. Şimal şərq küləyi əsəcək. Temperatur gecə 1 dərəcə şaxtadan 3 dərəcədək isti, gündüz 7-11, dağlarda gecə 0-4, gündüz 6-10 dərəcə isti arasında dəyişəcək. Bakıda Vapşin yarımadasında havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə 2-4, gündüz müsbət 9-13 dərəcə isti olacaq. Gəncə şəhərində yağmursuz hava şəraiti müşahidə ediləcək. Qərb küləyi əsəcək. Termometrlər gecə müsbət 2, gündüz 12 dərəcəni göstərəcək. Hava haqqında məlumatdan xəbər tutdunuz. Və sonda geyimimə görə Gəncə şəhəri Bayraq Meydanının qarşısında yerləşən Brent House mağazasına təşəkkürümü bildirirəm. Havadan asılı olmayaraq əhvalınız hər zaman xoş olsun. Sağ olun, salamat qalın.